30 ilə yaxın işğala son qoymaq üçün hər kəs silaha sarıldı. Gürcüstanda yaşayan azərbaycanlılar da torpaqlarımızı azadlığı uğrunda canından keçdilər. Bununla bağlı Tbilisi'de Qarabağ müharibəsi şəhidlərinin xatirəsi alınıb. Gürcüstanda yaşayan soydaşlarımız hər iki Qarabağ müharibəsi zamanı böyük fədakarlıq və həmrəylik nümayiş etdiriblər. Təsadüfi deyil ki, vətənin bütövlüyü uğrunda şəhid olanlar arasında onlarla Gürcüstan azərbaycanlısı da var. Onların vətənin ərazi bütövlüyü uğrunda göstərdikləri şücayət unudulmur. Oğlumla qürur duyuram, fəxr eləyirəm. Yəni belə evlat böyütdüyüm üçün və inanıram ki, Azərbaycanın yenilməz ordusu sayəsində şəhidlərin yeri qan yerdə qalmadı. Yenə də bütün cəmi şəhidləri Allah rəhmət eləsin. Başımı uca tutub Azərbaycanın ordusu ilə fəxr eləyirəm. Dedi nənə, mən gedirəm könüllü. 5 metrə torpaq dalsam yenə köməkdir. Qaydaram, nəvənəm, qayıtmaram da şəhid olaram. Şəhidlər də ölməz. Şəhidlər həmişə ucalır. Onların qanı tökülən yerdə, qayalara, daşlara, dağılan yerdə, onların qan qoxusu oradadır. Biz nənələr gedib eləyəcəyik, qoxlayacaq. Amma onların həmişə o qan yerində güllər, çiçəklər bitəcəkdir. Ürəyim açılıb ki, torpaqları alıb, oğlumun qanı yerdə qalmayıb. Razılıq edirəm hökumətlərimizdən ki, mənim oğlumun qanı yerdə qalmadı, belə tədbir gördülər, sağ olsunlar. Azərbaycanın Gürcüstandakı səfirliyi mütəmadi olaraq şəhidlərin doğmaları ilə görüşlər keçirir, onların qayğıları ilə maraqlanır. Növbəti görüş məhz qələbənin il dönümü münasibəti ilə paytaxt Tbilisidə baş tutdu. Tədbirdə azərbaycanlı peşəkar rəssamların çəkdiyi portretlər şəhidlərin ailə üzvlərinə və doğmalarına təqdim edildi. Səid Babazadə, Rəhim Talıbov, İctimai Televiziyanın Gürcüstan bürosu.